senin? İlkin. İlkin. İlkin hangi mektepte okuyor ve neçinci sınıfta? Ben 7 numara mektepte okuyorum. İkinci sınıfta okuyorum. Yaxşı. İlkin hangi mağlı bilirsin? Ne danışabilirsin? Turpun mağlı. Danış mı olsun? Gel görüm İlkin. Gel buraya İlkin. Başlamamış gelmişti bu güzel oğlum. Ay benim canım, hoş gördük. Deyirdim mektebe mən geçim. Bir dəqiqə gülləri vermədən öncə. Neçənci sinifdə oxuyursan? 5-də oxuyuram. Nə vaxt getmişdin Narınç xanımın mərkəzinə? Yayda gəldim. Bilmirəm onu. Ay bilmirsən? Nə vaxt gəlmişdin Narınç xanım? Yayda gəlmişdi və məktəbə qəşəng danışaraq getmək istədiyini mənə dedi. Neçə müddətdir gəlir mərkəzə? 50 günümüzü bitirdi. Artıq 2 ayımız müalicəmiz bitdi. İndi artıq oğlum çox səlisli.